Qusar Olimpiya İdman Kompleksində 2 fevral Gənclər Gününə həsr olunan üzgüçülük yarışı keçirilib. Sumqayıt Olimpiya İdman Kompleksi ilə birgə təşkil olunan yarışa Abşeron Olimpiya İdman Kompleksi, Şağan Olimpiya İdman Kompleksi və müxtəlif klubların təmsilçiləri də qatılıblar. Açılış mərasimində Qusar Olimpiya İdman Kompleksinin direktoru Elşən Məmmədov və Sumqayıt Olimpiya İdman Kompleksinin direktoru Zeynəb Məmmədyarova çıxış ediblər. Mərasimin ardınca start götürən turnirdə gərgin və maraqlı mübarizələr baş tutub. Yarışın yekununda 11 qızıl, 2 gümüş, 2 bürünc medal və estafet yarışında kubok əldə edən Sumqayıt Olimpiya İdman Kompleksinin komandası birinci yeri tutub. Qusar Olimpiya İdman Kompleksinin 3 yetirməsi fəxri kürsüyə yüksəlməyi bacarıb. Abdullah Ağazadə 50 metr məsafəyə sərbəst üsulla üzmədə gümüş, Leyla Saydumova və David Əmiraslanov bürünc medala yiyələniblər.